Avrasiya sosioloqlarının Azad Alyansı Fokus Müstəqil Dövlətlər Birliyinə daxil olan ölkələrdə əhali arasında sorğu keçirib. Respondentlərdən 2023-cü ilin vətənləri üçün necə yekunlaşdığı, qiymətləndirmələri istənilib. Beynəlxalq birliyin sorğusunun nəticələrinə görə 2023-cü il üzrə MDB ölkələri arasında sakinlərin ən xoşbəxt olduğu dövlət Azərbaycan olub. Sual-cavabda iştirak edənlərin 70%-ndən çoxu Ötən ili vətənləri üçün uğurlu hesab edib. Siyahının ən xoşbəxtləri arasında Belarus və Qırğızistan vətəndaşları da olub. Onlardan fərqli olaraq Moldovalılar, Ermənilər və Gürcülər ölkələrindən narazı olublar. Qeyd edək ki, ötən ilin dekabrından başlayaraq 2024-cü ilin yanvarına kimi olan müddətdə aparılan sorğuda Azərbaycandan 1158 nəfər iştirak edib. Məlumat üçün onu da bildirək ki, sözü gedən sorğu telefon vasitəsilə həyata keçirilib.